Mən Azərbaycanlıyım Milli Bilik Yarışmasında. Hoş gördük sizi. Maraqlarım intellektual oyunları izləmək, bir də futbolla maraqlanmaq. Daha çox boş vaxtlarımda araşdırmağı sevirəm, tarix araşdırmağı, məşğul oluram bundan. Tərcümə, mətnlərə tərcümə də etməyi xoşlayıram, bir də futbol maraqlanıram. Sən getdin elə bil, dünya boşaldı, yaz da köçüb getdi, yeri boş qaldı. Bahar ürəyimi sənsiz qış aldı, mən yaza vurğunam, qışın eylərəm. Boş vaxtlarımda cüzdo ilə məşğul olan və dünyada baş verən hadisələr haqda məlumat toplamağı və Wikipediyada məqalələr oxumağı sevirəm. Vətən haqqında biliklərimizi genişləndirək, onun gözəl diyarlarını gəzək, tanıyaq. Çünki Azərbaycanı yalnız öyrənərək tanımaq olar.